80 yaşlıq Uyğur ana Paşaxan Küçər 1 yıl burun qayıb olğan nəvirləri Aysu və Abdullah nizdəvətudu. Bunundan təxminən 30 yıl burun Türkiyəyə kəlgən Paşaxan ana 5 və 7 yaşlardaki 2 nəvirsini izləməkdə. Onun nəvirləri Xitayna Şərqi Türkistanla qılıvatqan zulümü də yoxab getkən. Paşaxan ana Xitay dövlətinin Türkiyəyə qılıvatqan zulümü haqqıda toxtılıb, özünün Xitayğa baralmaydıqanlıqını və Türkiyə dairlərindən yardım tələb qılğanlıqını bildirdi. Amerika'da paliyet kılavatkan Uyghur yaş Salih Hudayar, Amerika Avam Palatasının əzası Albio Stresle görüşdü. Salih Hudayar parlament əzasıqa Şarkı Türkistan'daki ceza lagırları haqqıda məlumat verdi ve onun bu meselige köngül bölüb, daim gün tertibiga ilib kəlgənlikigə rahmetini bildirib plaka hediye kıldı. 2012-ci ili Türkiye reisinin Ürümçi ziyareti cereyanda onun bile salamlaşkan Uyghurladın Hacı Abdullah ve İbrahim'nin izleyirki yok. Türkiye reisi 2012-ci ili 4-cü ayda Ürümçidki diplomatik faaliyetleri cereyanda Xalqara Çoğun Bazarını ziyaret kılgan idi. Aynı vaxtda Türkiye'nin başministeri bolgan reisinin salam bergen, onun bile söhbetleşken, meyve sunğan kişilerinin hemisine akmaz bağınlığa bile tutkun kılganlıqı ve akıbetinin namelum hikayeliği bildirildi. Şarkı Türkistan'da 1 milyar tonlu nefit bayqaldı. Xitayda en çok nefit şirketi bolğan Xitay nefit şirketi, Şarkı Türkistan'ın Cungar Oymalıqıdaki Mahu rayonda zapas miqdari 1 milyar tonlu bolğan yeni bir nefitliq bayqalğanlıqını ilan kıldı. Xitay nefit şirketi, Şincan şöbüsünün 2016 ve 2017 yıldaki nefit işləb çıxırış miqdari 1 milyon 380 min tonluğa yetken bulup, 2016 yıldın 2020 yılı məzgildə 6 milyon tonluğa yetküzüş planlanğan. Tədqiqatlara asaslanğanda Şərqi Türkistan nefit, altın, kümüş, kömür, uran və müdafiə sənayesində işlətilən volfram qatarlıq strategiyelik əhmiyyət igə xam maddalara sahib olğan az sanlıqı rayonlarının biridir. Huawei şirketinin baş maliyyə əməldarının Kanada'da qolğa ilinişi bilən başlanğan Beijing və Ottawa arasındakı sürgüliş bir Kanada puxrasından Xitayda ölümge məhkum qılınışı bilən davamlıq küçəyməkdə. Kanada hükümeti Xitayga sayat kılmakçı bolgan puhralarga bexatarlik agahlandırışı çıxarganın kin, Xitay Taşkışla Ministerliği mu Kanada'a sayat kıldıgan Xitaylağa karta bexatarlik agahlandırışı ilan kıldı. Xitay Taşkışla Ministerliği tarafından ilan kılıngan bayanatta Kanada'a sayatki bardıgan puhralarını 3. bir devletinin talepi bilen xalığanca tutuş xavipige uçuraştan agahlandırdı. Avrupa İttifak Komitesi Bayanatçısı Pribin Aman, İngiliz Başministeri Theresa May'nin Avrupa İttifakı bilen tüzgen ayrılış kilişiminin İngiliz parlamenti tarafından red kılınganlığı haqqında toxtulub, bunun bilen İngiliz'nin Avrupa İttifakı'dan kilişimsiz ayrılış ihtimallığı aşdı. Bunu halımızaq mı tayarlıqını kılımız dedi. O, 27 Avrupa İttifakı devletinin birleşişge ve mesuliyetlerini üstüge ilişkiye qarab mandallıqını təkdildi. Ve İngiliyanın Avrupa İttifakı'nın ayrılışı keltürüp çıxarğan ziyanını en tümən seviyyəyə düşürüşkə tırışılğanlıqı da bildirdi.